Salam, hər vaxtınız xeyir. Azadlıq Əlayeva baxırsınız. Əvvəlcə qısa xəbər başlıqları. Azərbaycanda təhsil haqları təhsili nə qədər əl çatan edir? Təhsil kredit fondu tələbənin təhsil xərcinə əlac olacaq mı? Rusiyada koronavirusun yeni növü ilə yoluxma sürətlə artır. Virusun bu yeni növünə peyvənd təsir eləyir mi? Azərbaycanda tibb işçilərinin sayı getdikcə azalır. Bu azalma nə vəd eləyir? Kremldən yayılan məlumata görə Azərbaycanın təşəbbüsü ilə iyunun 23-də prezidentlər İlham Əliyev ilə Vladimir Putin telefonda Qarabağda vəziyyəti müzakirə ediblər. Rəsmi məlumatda bildirilir ki, prezidentlər Cənubi Qafqazda iqtisadi və nəqliyyat əlaqələrinin bərpası barədə danışıblar. Hələlik Bakıdan prezidentlərin müzakirəsi haqqında rəsmi məlumat yayılmayıb. Keçən il 44 günlük müharibədən sonra noyabrın 10-da Rusiya, Azərbaycan, Ermənistan arasında atəşkəs razılaşması imzalanıb. Sənəddə Ermənistan qoşunlarının Azərbaycan ərazisindən çıxarılması, Qarabağda erməni cəması ilə Ermənistan arasında əlaqə üçün Laçından dəhliz verilməsi, Azərbaycana isə Ermənistan ərazisindən Naxçıvana quru yolla əlaqə yaradılması nəzərdə tutulur. Prezident İlham Əliyev tez-tez bildirir ki, Naxçıvana nəqliyyat dəhlizi mümkün qədər tez müddətdə açılacaq. Amma hələlik Ermənistanın rəsmi dairələrindən Naxçıvana dəhliz verilib-verilməyəcəyi barədə ziddiyyətli fikirlər səslənir. İyulun 23-də Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramovun Rusiyalı həmkarı ilə danışması haqqında da xəbər yayılıb. Azərbaycan Xarici İşlər Nazirliyindən verilən məlumata görə nazirlər Qarabağda atəşkəsə dair Azərbaycan, Rusiya və Ermənistan liderlərinin birgə bəyanatının icrası ilə bağlı məsələləri müzakirə ediblər. Bundan öncə Azadlıq Radiosunun erməni xidməti Geğar Kunik vilayətinin qubernatoruna istinadən xəbər yayıb ki, yaxın günlərdə Azərbaycanın Laçın və Kəlbəcər rayonları ilə Ermənistanın Geğar Kunik vilayəti arasındakı dövlət sərhədinə Ermənistan tərəfdən Rusiyalı hərbçilər yerləşdiriləcək. Bundan sonra Ermənistan və Azərbaycan silahlı qüvvələri sərhəddən geri çəkiləcək. Bu ilin mayında Laçın rayonu istiqamətində Azərbaycan-Ermənistan arasında mübahisə yaranıb. Rəsmi Yerevan Azərbaycanı dövlət sərhədini pozub Ermənistan ərazisinə daxil olmaqda ittiham eləyib. Azərbaycan tərəfi isə bunu inkar eləyir, bildirir ki, yalnız iki respublika arasında Sovet dövründə mövcud olan sərhəddi möhkəmləndirir. Azərbaycan rəsmiləri Ermənistanla dövlət sərhəddinə qarşı tərəfdən Rusiya əskərlərinin yerləşdirilməsi planı barədə Yerevandan yayılan məlumatları hələ ki şərh etməyib. Ötən il 44 günlük müharibə 10 noyabr atəşkəs razılaşması ilə sonuçlanıb, bölgəyə Rusiyalı sülhməlamlar yerləşdirilib. Bugünlərdə prezidentin fərmanı ilə təhsil tələbə krediti fondu yaradıldı. Yəni, daha təhsil haqqı ödəmək imkanı olmayanlar bu səbəbdən təhsillərini yarımçıq qoymaq məcburiyyətində qalmayacaq, kredit almaq şansı qazanacaqlar. Bəs belə bir şansın varlığı tələbənin təhsil problemini çözə biləcəyimi, ali təhsilə çıxış imkanına sədd çəkən səbəblər nədir? Həmkarım ölkədə təhsilin maliyyələşməsi ilə bağlı mövcud və olmalı olan durumdan danışır. Qarşıdan ali məktəblərə qəbul imtahanları gəlir, valideynlərin bir qisminin isə təhsil haqqını necə ödəmək qayğısı var. Bir neçə Bakı sakini ilə bu haqda söhbət etmişik. Təhsil haqqı həddən ziyadə yüksəkdir. Mümkün qədər güzəşli olmağı indiki vaxtda bunu deyə bilərəm ancaq, yaxşı olardı. Aşağı eləsə daha yaxşı olardı, yəni dəstək olardı cavanlara ki, yəni qırağda oxumazlar burada gəlib təhsil alıb daha da yüksələrdilər. Çoxdur, kanəsin çoxdur. İnstitut da çoxdur, pul da çoxdur. Milli Məclisin İqtisadiyyat Komitəsinin üzvü Rüfət Quliyev Azadlıq Radiosuna deyir ki, pulsuz ali təhsil alanların sayını artırmaq üçün dövlət hesabına təhsil yerləri artırıla bilər. Amma bunun üçün həmin yerlərə dövlətin gerçəkdən ehtiyacının olub-olmadığını araşdırmaq lazımdır. Artırıla bilər yalnız o şərtdə ki, o ixtisaslar bizə nə olsun lazım olmalıdır. Onlara ehtiyac olmalıdır. Ehtiyacsız nə fərqi var bunu artırdın? Bizə günləri bundan sonra hüquqşünas, beynəlxalq əlaqələr, beynəlxalq iqtisadiyyat, vergi, gömrük, dilçilik, coğrafiya, biologiyanın saylarını artırma ehtiyac yoxdur. Mən sizə sadaladım, dedim bizə kimlər lazımdır. Günləri kənd təsərrüfatında böyük dönüş yaranıb, artıq inkişaf gedir. Bizə həmən mütəxəssislər lazımdır. Hazırda Azərbaycanda dövlət hesabına təhsil, ali təhsil plan yerlərinin təqribən yarısını təşkil edir.
Rəsmi statistikaya görə Azərbaycanda əhalinin təqribən 15% ali təhsillidir. ABŞ-ın John Hopkins Universitetinin 2010-cu il araşdırmasına görə cəmiyyətin təhsilli sayılması üçün bu rəqəm təqribən 50% civarında olmalıdır. Prezident İlham Əliyevin sərəncamı ilə iyunun 17-sində təhsil krediti fondu yaradılıb. Nazirlər Kabineti fondun çalışması qaydasını bir ay ərzində hazır etməlidir. Bu fondun təhsil haqqını ödəmək üçün yeni imkanlar yaratması nəzərdə tutulub. Amma Təhsil Xidmətləri Araşdırmaları Mərkəzinin rəhbəri Kamran Əsədov deyir ki, bu fond da ali təhsilə çıxış imkanı problemini tam həll edə bilməyəcək. Məsələ kreditlərin verilməsidir, kreditin geri qaytarılmasıdır. Bəli, verilən kreditdə hər kəs üçün təhsilin tamamilə əlçatanlığına xidmət edəcək. Bizim hesablamamıza görə 80 milyon manat vəsait ayrılıb, bu da 38-42 min nəfər şəxsin təhsil haqqını ödəmə imkanı verəcək. Yəni bu da kifayət qədər böyük bir rəqəmdir, amma ən vacib məqam bunun geri qaytarılma məsələsidir. Hesab edirəm ki, ən bizim problemimiz məsələn geri qaytarılmada yaşanacaq. Kəmran Əsədov təklif edir ki, əgər universitetlər tam olaraq pulsuz ali təhsilə keçə bilmirsə, onda heç olmasa təhsil haqlarını aşağı salsın. Onun sözlərinə görə Azərbaycanda təhsil haqqı illik 1000-6000 manat arasında dəyişir. Amma Azərbaycan universitetləri beynəlxalq reytinqlərdə çox aşağı yerlərdədirlər. Halbuki Türkiyədə xarici ölkə vətəndaşları üçün bəzi universitetlərdə təhsil haqqı illik 150-200 manatdır. Kəmran Əsədov deyir ki, problem ondadır ki, Azərbaycan universitetlərinin yeganə gəlir yeri təhsil haqqıdır və onlar dövlət büdcəsinə yükdülər. Avropanın bir çox ölkələrində dövlət dilində ali təhsil əsasən pulsuzdur. Bir sıra layihələrdə ali təhsil üzrə məsləhətçi Vəfa Qasımova bildirir ki, Avropada artıq universitetlərin əsas gəlir yeri təhsil haqları deyil, universitetlər xidmət göstərib vəsait əldə edirlər. Bir çox universitetlərdə tədris yeganə xidmət deyil, hətta arxa plana keçib. İndi universitetlər daha çox araşdırmalar aparmaq, ixtiralar etmək və bunu bazara çıxarmağa fokuslanıblar. Dövlət universitetləri özəl müəssisələrlə, fondlarla əməkdaşlıq edirlər. Təhsil Xidmətləri Araşdırmalar Mərkəzinin məlumatına görə son 5 ildə 70 min tələbə təhsilini yarımçıq qoyub. Onların bir qismi buna səbəb kimi təhsil haqqının yüksək olmağını göstərib. Azərbaycanda keçən ildən bəri dövlət məktəblərində 50% təhsil pulsuzdur. 2 il əvvələ qədər bu 30% idi. Koronavirus pandemiyası ilə mübarizəyə bütün dünya səfərbər olsa da bir ildən çoxdur ki, bu virusu yenmək mümkün olmur. İndi də Hindistan ştamın yayıldığı ölkələrdə yoluxanların sayı gündən günə artır. Xüsusilə Azərbaycanlıların da sıx yaşadıqları və səfər etdikləri Rusiyada yeni virusun yayılması kəskinləşir. Bu yeni növlə bağlı mütəxəssislərin dediklərini həmkarım çatdırır. Rusiyada COVID-19 virusuna yoluxmaların sayı günə 17 mindən aşağı düşmür. Halbuki bir ay əvvəl bu göstərici 2 dəfə az idi. Mütəxəssislər yoluxmaların kəskin artımının koronavirusun Hindistan ştamı ilə əlaqələndirirlər. Bu ştamın digər adı Delta-dır. COVID-in bu variantı əvvəlkilərdən daha yoluxucudur. Moskva meri Sergey Sabyanin də peyvənd almış adamların yenidən yoluxmasını Delta növü ilə əlaqələndirir. Rusiyalı alim, molekulyar virusoloq Georgi Bazykin deyir ki, virus sürətlə inkişaf edir. Эти варианты меняют свойства вируса, и в частности вот этот вариант Дельта. O durmadan təkamül edir. Yeni variant Delta isə immun sistemindən yayına bilir. Delta ilkin olaraq Wuhan variantından da, Britaniya variantından da dəfələrlə təhlükəlidir. Virusoloqlar Rusiyada hamını təcili peyvənd olunmağa çağırırlar. Mütəxəssislər hazırda mövcud olan peyvəndlərin əksəriyyətinin virusun Delta mutasiyasına qarşı da effektiv olduğunu deyirlər. COVID-in bu yeni növü sürətlə dünyaya yayılır. Yoluxma və ölüm halları Braziliyada da artır. Yaponiya elan edib ki, yoluxmaların öhdəsindən gəlməyə çətinlik çəkir. ABŞ-ın baş infeksionisti Anthony Fauci iyunun 22-sində bildirib ki, virusun Delta növü hazırda ABŞ üçün ən böyük təhlükə yaradan faktordur. Amma Birləşmiş Ştatlar onun öhdəsindən gələ biləcək. The Delta variant is currently the greatest threat in the US. Hazırda Delta variantı ABŞ üçün böyük təhlükədir və biz onunla mübarizə aparırıq. Yaxşı xəbər odur ki, bizim vaksinlər Delta-ya qarşı yaxşı effektlidir. Bizim alətlərimiz var, ona görə də gəlin bu alətlərdən istifadə edək və qəfil yayılmanın qarşısını alaq. Mütəxəssislərin hesablamalarına görə, Delta dünyada dövrədən onlarla koronavirus növü arasında ən təhlükəlisidir. Hələlik, koronavirusun Delta növünün Azərbaycanda aşkar edilib-edilməməsi barədə rəsmi məlumat yoxdur. Amma Azərbaycanın qonşusu Gürcüstanda rəsmilər hələ mayın sonlarında bu ölkədə koronavirusun Delta variantının aşkar edildiyini bildirir.
Son illər hökumətin rəsmi statistikasında Azərbaycanda həkimlərin sayının kəskin azaldığı qeyd edilir. Bəs buna səbəb nədir? Xəstənin həkim ehtiyacı ödənsin deyə dövlət öhdəsinə düşəni edirmi? Bu haqda növbəti reportajda. Lerikin Soru kəndində tibb məntəqəsi 1990-cı illərdə yaradılıb. Son illərə kimi bir həkimi bir tibb işçisi olub. Yerli sakinlər belə xatırlayır. İndi məntəqə şəraitsizdir, tibb personalı yoxdur. Həkim tapmaq üçün ən yaxşı halda rayon mərkəzinə getmək lazımdır. Həkim var idi, o getdi pensiyaya. Tibb işçimiz var, amma oturmağa yeri yoxdur. 50-ci illərdə tikilmiş bir köhnə tikilidə, şəxsi evdə tibb məntəqəsi var. Orada hansı təbabətdən biz danışmalıyıq? Mümkün deyil. Yaşam şərtləri pisləşdikcə, insanlar doğma torpaqlarından köçüb gedib. Son 10 ildə əhalinin sayı azalıb və 400 ailədən indiyə 90-ı qalıb. Heyvan ora oturmaz. Məntəqə deyirlər buna. O da nədir? Aylıq zəhmət haqqı almaq. Kəndin 77 yaşlı sakini Mirzə Tağı Ağayevin 11 uşaq 22 nəvəsindən yanında qalan bir övladdır. O da nə olarsa Bakıdakılara xəbər etmək üçün. Digər övladları Bakıda təhsil alıb işləyirlər. Dünən gecə biri xəstə ağır olub, aparıblar Lerikdə, heç bir aparıb Lənkəranda diaqnostikada əməliyyat olub ona, qadındır özdə. Heç nə, yoxdur burada. Bu kətdə heç nə yoxdur. Təcili tibbi yardım lazım oldusa, sorulular şəhərə kimi 13 kilometrlik kələkötür yolu özləri gedib gəlir. Soru kəndinin tibb təhcizatı ilə bağlı Azadlıq Radiosunun suallarına təbibin cavabı belədir. Bizə Lerik Mərkəz Rayon Xəstəxanası bildirib ki, Soru kəndində məntəqə orta təmirlidir. Tibb məntəqəsi hazırda fəaliyyət göstərir və məntəqə səviyyəsində lazım olan dərman vasitələri lazımi tibbi yardım dəstəyi ilə təmin olunub. Bununla belə yeni tibb məntəqəsinin tikilməsi üçün aidiyyatı qurumaya müraciət edilib. Əhalisi 85 mindən çox olan Lerik rayonunun bir qəsəbəsi 161 kəndi var. Dövlət Statistika Komitəsinin məlumatına görə 2010-cu ildən 2019-cu ilə kimi Lerikdə həkimlərin sayı 68% azalıb. 2019-cu ilin statistikasına görə Lerik rayonunda rəqəmlər belə olub. Xəstəxana sayı 7, ambulator poliklinika sayı 26, hər 10 min nəfərə düşən həkim sayı 5,9. 11 il əvvəl isə Lerikdə hər 10 min nəfərə təxminən 10 həkim düşürdü. Tibb sahəsində çalışanların və tibb müəssisələrinin sayının azalması bütün ölkə üzrə müşahidə edilir. Məsələn, xəstəxana müəssisələrinin sayı 10 ildə təxminən 1,2 dəfə azalıb. Statistika Komitəsi bu azalmaları səhiyyə sahəsində keçirilən islahatlarla, mərkəzləşdirilmənin həyata keçirilməsi ilə əlaqələndirir. Bu məsələdə İcbari Tibbi Sığorta Agentliyinin izahı isə belədir. 2019-cu ilin sonlarından etibarən icbari tibbi sığortanın tətbiqi ilə bağlı regiondakı tibbi müəssisələrində hazırlıq işləri və struktur dəyişiklikləri aparılıb. İcbari tibbi sığorta üzrə dövlət agentliyinin işçi qrupu tərəfindən tibbi xidmətlərinin keyfiyyətinin artırılması istiqamətində tədbirlər görülüb. 2019-cu ilə qədər olan statistik məlumatlarla bağlı Səhiyyə Nazirliyinə müraciət etməyiniz tövsiyə olunur. 2021-ci il dövlət büdcəsində icbari tibbi sığortanın tətbiq dairəsinin daha da genişləndirilməsi və COVID-19 pandemiyasına qarşı peyvəndin alınması üçün səhiyyə büdcəsindən əlavə vəsaitin ayrılması nəzərdə tutulsa da, ümumilikdə səhiyyə xərcləri ötən illə müqayisədə 18%, yəni 308 milyon manat azdır. Lerik rayonunda səhiyyənin durumu ilə bağlı millət vəkili İqbal Məmmədova dəfələrlə zəng etsək də, telefonu məşğul olduğundan əlaqə yaratmaq mümkün olmayıb. Həkim Leyla Tağızadə Ucqar kənd və rayonlarda tibb heyətinin çatışmazlığının qlobal problem olduğunu bildirir. Tibb xidmətlərinin çatışmazlığını yüksəltmək üçün texnologiyaların rolu böyükdür. Məncə bu istiqamətdə həllər axtarmaq lazımdır. Universitetin bizdə hər il mindən çox məzun buraxın və ümumilikdə nə çarpay qıtlığı, nə də ki kadr qıtlığı var. Sadəcə olaraq qeyri-bərabər paylanmasında, yəni ki, yenə də urbanizasiyanın nəticəsi kimi qiymətləndirirəm. Bəzən hətta məzun olan həkimlər öz peşələrini davam elətdirmirlər, başqa sahələrdə işləyirlər bu məsələdə. Amma 77 yaşlı Mirzə Tağı Ağayev susuz, həkimsiz, qazsız olsa da öz kəndindən kənar özünü təsəvvür edir. Bugünlük bu qədər. Sağ olun, azadlıqda qalın.